Vüsalə xanımla mən təsadüfən yol yoldaşı olub tanış olmuşam və tanış olanda bildim ki, Vüsalə xanımın atası 1-ci Qarabağ müharibəsinin şəhididir. 1993-cü ildə şəhid olub Xamoyev Fərman Teymuroğlu. Bugün may ayının 21-i bizim şəhidimizin Fərman Xamoyevin yaşasaydı 55 yaşı tamam olacaqdı. Amma siz təsəvvür edin ki, 28 ildir şəhid olan Xamoyev Fərmanın heç məzarı da yoxdur Süsən xanım. Məzarı da yoxdur. O qızğın döyüşlərdə 93-cü ildə diqqətinizə çatdırım ki, Fərman Xamoyev könüllü olaraq döyüşlərə qatılıb 93-cü ildə. O qızğın döyüşlərdən hal-hazırda ekranlarda şəkli var. Qızğın döyüşlərdə Fərman şəhid olur və yoldaşları, səngər yoldaşları görürlər ki, o artıq şəhid oldu. Təsəvvür edin ki, elə bir an yaranır, elə bir məqam yaranır ki, onun şəhid olduqdan sonra onu oradan götürə bilmirlər. Götürə bilmirlər, yəni dəfn edə bilmirlər. Yəni bu, ermənilərin bizim başımıza gətirdiyi müsibətlərdən hələ biridir. Bu, bir ailənin faciəsidir. Təsəvvür edin, ailənin başçısının məzarı yoxdur ki, onun xanımı bu 28 ildə bircə dəfə onun məzarının üstünə getsin. Onun bugün övladları var, Vasif adlı oğlu var, Vüsalə adlı qızı var və hər zaman şəhid atalarının adı ilə qurur duyublar. Ananız hal-hazırda bizi ekranlardan izləyir, o ananın əllərindən öpürəm. Bir şəhid xanımı olaraq başını uca tutub və onun iki gül balasını böyüdüb, boya başa çatdırıb, sağ olsun, çox tərbiyəli, ziyalı övladlar böyüdüb. Allah bütün şəhidlərimizə rəhmət eləsin.